Salam dəyərli forum iştirakçıları. Bu il 6-cı təşkil olunan MMF-də mənim artıq 3-cü çıxışımdır. Təşkilatçılar sağ olsun, yorulmadılar məni dəvət etməkdən. Bu iki forum təbii ki, öz konsepsiyasına görə və iştirak edənlərin sayəsində görə çox fərqlənir. Xüsusilə də Cümhuriyyətimizin 100 illiyi konsepsiyasında forumda iştirak etmək bizim üçün qürur vericidir. Buna görə hər bir təşkilatçıya öz təşəkkürümü bildirmək istəyirəm. Bugünkü mənim mövzum maraqlı olduğu qədər çətin, hər zaman irada, tənqidlərə açıq olan və bir çoxumuzun kənardan baxıb bunların yerinə mən olsaydım, filan şeyi edərdim, filan şeyi etməzdim dediyimiz xidmət sektoru haqqındadır, xüsusilə də restoran, kafe sektoru haqqındadır. Bizim 4 illik fəaliyyətimiz zamanı atmış olduğumuz kiçik strategik addımlar, o haqda bəhs edəcəm sizlərə. Təbii ki, bayaq da qeyd etdiyim kimi, bir çoxlarımız üçün kənardan baxıb ideallı çıxış eləmək asandır hər hansı bir xidmət sektoru haqqında. Çünki nöqsanlar kənardan daha yaxşı görünür. Və bu ideallı çıxışlardan birisini də 2013-cü ildə mən və ortağım bir araya gəldiyimizdə bir dəfə elədik və beləcə belə bir ideya ortaya çıxdı ki, Azərbaycana yəni yeni bir marka gətirək, restoran sektoru haqqında mövzuda marka gətirək və restoran bazarına girək. Biz belə bir qərar aldıq ki, Türkiyədən Türkiyə markası və franchising alaq. Franchising-in ilk öncə nə olduğunu sizə qısaca demək istəyərdim. Franchising bir məhsul və ya xidmətin standartlarının və ona aid bütün vizualların təyin olunmuş məkanda, təyin olunmuş vaxt ərzində istifadə saxlarıdır. Biz öz süt restoranlar şəbəkəsi ilə Türkiyədə o zaman 180 şəbəkəsi var idi. Onlarla master franchising müqaviləsi bağladıq və Azərbaycanda bu hüquqların istifadə edilməsi haqqını əldə etmiş olduq. Təbii ki, bazarda o zaman mövcud bir indiki bizim rəqibimiz vardı və onlar 4 illik fəaliyyəti nəticəsində kifayət qədər bu sektorda bir bazar əmələ gətirmişdədir. Yəni, bu kateqoriyada bazar formalaşmışdı. Bizim üçün də formalaşmış bazara girmək və o bazardan pay əldə etmək daha asan olacaqdı. Çünki biz free rider olacaqdıq və əmin idi ki, çox kiçik marketing addımları ilə, nöqtə atışları ilə biz qısa zamanda müştəri cəlb edə biləcəyik. Və beləcə 2014-cü ilin fevral-mart aylarına etibarən biz sosial şəbəkədə müəyyənləşdirmiş olduğumuz hədəf kütləyə yönəlik PR və tanıtım reklamlarına başladıq. Burada məqsəd nə idi? Məqsədimiz əsas o idi ki, restoran açıldıqdan sonra deyil, açılana qədər artıq bir müştəri portfelini yaratmaq və o müştərini restoranın açılışını gözlətməyə vadar etmək idi. Və may ayının 31-də səhv etmirəmsə, yanlış xatırlamıramsa, biz ilk şöbəmizi Atatürk Gənclik Şöbəsində açdıq. Açılışımızdan sonra ciddi mənada kütləvi axın oldu. Bu kütləvi axında da bizim hədəflədiyimiz marketin strategiyasının çox böyük təsirini gördük biz. Bununla yanaşı, marketing camiyasından bir çox dostlarımız, tanışlarımız gəldi və Facebookda çəkinlər və rəy bildirməyə başladılar və beləcə influencer marketingin faydasını görmüş olduq biz öz süt restoranlarında. Təbii ki, burada məqsəd nə idi? Məqsəd əsas o idi ki, məkanın ailə üçün ideal məkan olduğunu çatdırmaq, olacağını çatdırmaq və həmin məkanı ailə üçün ideal məkan formasına gətirmək idi. Və beləcə bizim üçün prime prospekt, yəni əsas hədəf kütləmiz işgüzar xanımlar, Bakı şəhərində yaşayan işgüzar xanımlar idi. Bütün strategiyamız, marketing strategiyamız onlara yönəlik hədəflənmişdi. Hər bir markanı bilirsiniz ki, marketing strategiyasında bir əfsanəsi olmalıdır ki, hədəf kütləyə o əfsanəyə çatdırsın. Öz süt Azərbaycanda heç kim tanımırdı. Hətta bir çox burada yaşayan ekspert türklər belə öz sütün nə olduğunu bilmirdilər. Və biz belə bir qərara gəldik ki, bu əfsanəni, yəni markanın başlama nöqtəsini belə bir formada çatdıraq insana. Öz süt Türkiyədə çox məşhur restorandır. Xüsusilə də sütlü şirniyyat və tortuna görə Türkiyənin ən məşhur restoranlar şəbəkəsidir. Və bütün konsepsiyamız, necə deyərlər, bütün hədəf kütləyə verilən mesajlarımız bunun üzərində quruldu.
Və qısa müddətdə insanlar öz sütü tanımamaqlarına baxmayaraq, artıq gələcək yeni markada çox keyfiyyətli südlü şirniyyatların və digər şirniyyat çeşidlərinin olacağını bilirlər və bunu səbirsizliklə, xüsusilə də xanımlar səbirsizliklə gözləyirlər. Qeyd etdiyim kimi, marketing strategiyasında TV və radioya ümumiyyətlə yer vermədik. Əsasən, influencer marketingdə istifadə edirdik, sosial medyada istifadə edirdik və bunun yanında açılışdan sonra turizm, biznes və təhsillə bağlı bütün, demək olar ki, ölkədə keçirilən bütün forumlara böyük dəstəkçi halında, sponsorluq halında tərəfdaşlıq etməyə başladıq. Zamanla istər hər hansı bir markanın dəstəklənmiş olduğu qadın klublar, istər fərdi təşəbbüs halında yaranmış qadın klubların görüş məkanına çevrildi Öz-Süd. Beləcə, bizim hədəflədiyimiz müəyyən vaxt ərzində tamamilə bizim kontingentimiz, necə deyirlər, müştərimiz formalaşmış oldu. Bunlar da ailə, ilk başda işgüzar xanım və bəylər oldu. Biz Öz-Süd restoranı açana qədər elə bilirdik ki, bizim üçün əsas hədəf müştəri cəlb etməkdir. Ancaq açılışdan 2 ay sonra biz çox böyük səhv etdiyimizin fərqinə vardıq, düşdür demişəm. Bu səhv nədən ibarət idi? Açılışdan 2 ay sonra Ramazan ayı gəldi və Ramazan ayı bizim üçün çox böyük bir imtihan oldu. Biz etiraf edim ki, o imtihanı keçə bilmədik Ramazan ayında. Çünki bəzi infrastruktural problemləri həll etmədən müştəri cəlbi böhran riskini artırır. Biz bundan bu dərsi çıxartmış olduq və beləcə Ramazandan sonra tamamilə personala yönəlik təlimlərə başladıq. 2014-cü ilin sonlarına doğru isə 2019-cu ilin sonuna qədər 5 illik strategiya yazıldı və Anar bəy dediyim ki, o strategiya yazılıb bir rəfə qoyulmadı. Biz hər il bu strategiyaya göz atırıq və yazılmış strategiya əsasında faktlardan nə qədər uzaqıq, nələri səhv etmişik və nələri daha da update eləyə bilərik, güncəlləyə bilərik, bunlara baxırıq və o strategiyaya yeni dəyişikliklər edirik. Bu, təbii ki, bizim 2019-cu ildə yazılmış böyük strategiyadır. Bir də içəridə atmış olduğumuz xırda strategiyalar var ki, onu biz daha çox personalla bölüşürük. Yəni, demək istədim ki, ümumiyyətlə, strategiya o demək deyil ki, mən strategiya yazdım, ancaq nə yazdığımı özüm də başa düşə bilmirəm. Yəni, strategiya mümkün qədər sadə olmalıdır. Hər bir işçinin anlaya biləcəyi, əməkdaşının anlaya biləcəyi formada olmalıdır. 2014-cü ildə tanıtım və bəzi problemlərimizi həll eləmə ili olaraq keçdi. 2015-ci ildə girdiyimizdə Azərbaycan iqtisadiyyatı üçün uzun müddətdir bir çoxlarımızın hətta görmədiyi bir hadisə baş verdi, devalvasiya oldu. Birinci devalvasiya oldu fevral ayında və təbii ki, bunun şoku çox ağır oldu bir çox bizneslərə, biznes adamlarına və təbii ki, istehlakçılara. O zaman biz düşüş hiss elədik digər sektorlarda və bizim rəqiblərimizdə olduğu kimi. Təəssüflər olsun ki, bu şoku atlatmadan ikinci şok yenə gəldi, dekabr ayında ikinci devalvasiya oldu. Və bəzi şirkətlər təlaş və böhran strategiyası və böhrana qarşı hər hansı bir addımları olmadığına görə ilk ağla gələn qiymət qaldırma oldu. Belə bir hadisə yaşandı. İkinci devalvasiyadan sonra bizim əsas rəqibimiz çay qiymətlərini 2 manata çıxartdı. 1.5 manatdan 2 manata çıxartdı. Və o zamana qədər də bizim qiymətlərimiz, çay qiymətlərimiz 1.5 manat idi. Sadəcə çay və kurabiyə verildik rəqibdən fərqli olaraq. Rəqib çay, kurabiyə və mürəbbə verildi. O qiymət artımından sonra mağaza müdürü dəfələrlə yanıma gəldi ki, bəs biz batırıq, batacaq, rəqib qiyməti qaldırdı. Biz də qaldıraq, zərər edirik və s. və s. Bir həftə gəldi, getdi və ona dedim ki, mənə 200 gün vaxt ver, qərarımı açıqlayacam. Və 10 gün sonra qərarım belə oldu ki, biz çayın qiymətini qaldırmırıq, hətta yanına mürəbbədə əlavə edirik. Və sizə əmin edim ki, 2 həftə ərzində yanvar ayı olmasına baxmayaraq, ümumiyyətlə, sektorun trafik problemi olmasına baxmayaraq, 2 həftə ərzində 25% trafik enməmə şərti ilə artmış oldu Öz-Süd restoranında.
Daha sonra növbəti ildə bizim əsas hədəfimiz ümumi bəhs etdiyim böyük strategiya çərçivəsində ikinci şöbənin açılışı idi. İkinci şöbənin açılışı üçün biz yer axtarmağa başladıq və təbii ki, hər bir restorancının gözü olan mərkəz Targovda şöbə açmaq niyyətləndik və bu bizə avqust ayında nəsib oldu. Bununla paralel sektorun ən böyük problemi olan insan resursları problemini həll etmək düşüncəsinə gəldik və bunu daha da sistematik şəkildə, sadəcə daxili təlimlərlə deyil, üçüncü tərəf şirkətlərlə partnyoruq edərək sürəkli, yəni ardıcıl olan təlimlərə start verdik. Təlimlərdən əlavə əməkdaşların hər birinə psixoloji dəstək, şirkət mədəniyyətinin formalaşdırılması və komanda işləyişi haqqında təlimlər verildi. Və digər atmış olduğumuz önəmli strategik addımlardan bir dəzisi də oldu ki, biz əməkdaşlarımıza, xüsusilə də ofisiant dediyimiz xidmət göstərən yoldaşlarımıza təşəbbüs imkanı verdik. Təşəbbüs imkanı nəyə görə ona verdik? Əslində, bir çox restoranda təşəbbüs imkanı ümumiyyətlə nədə ibarət idi? Narazı qalan müştərilər, sadəcə narazı qalan müştəri deyil, həm də loyal müştərilərə anında ikram, yəni hədiyə dediyimiz formada hədiyələr vermək. Yəni, bu, hər hansı bir məhsul ola bilər. Bir çox restoranda bu təşəbbüs sadəcə restoran menecerinə bağlıdır, sadəcə restoran menecerinə aiddir. Ancaq biz bunu fərqli olaraq bu təşəbbüsü tamamilə ofisiantlara verdik. Nəyə görə? Çünki narazı müştəri bizim prinsipimizə görə müştəri masadan qalxmadan öncə məmnun hala gətirilməli və elə yola salınmalı idi. Narazı müştərinin ikramı üçün supervisora deyilməsi və menecerə deyilməsi müəyyən bir vaxt alır və o vaxt dövrü ərzində müştəri tamamilə masanı tərk edib və ya məkanı tərk edib bir daha geri gəlməyə bilər. Ona görə də və hətta supervisor və ya administrator bu narazı müştərilər təsbit etməyə bilər. Çünki onlar bir və ya üç nəfərlər, ancaq ofisiant masaya baxan hər bir ofisiant var. Və dolayısıyla ofisiantlara biz bu təşəbbüsü tamamilə onlara vermiş olduq. Digər məsələ, müştəri ilə olan əsas qaydamız var ki, biz onu hər bir əməkdaşımıza, hər briefingdə, hər təlimdə, hər görüşdə dəfələrlə çatdırırıq və bunun mənimsənilməsi üçün cəhd göstəririk. Birinci qaydamız odur ki, müştəri hər zaman haqlıdır. İkinci qayda odur ki, müştəri haqsız olduğu vəziyyətdə birinci maddə qüvvəyə minir, yəni müştəri hər zaman haqlıdır. Müştərinin haqsız olduğu hər hansı bir vəziyyət və durum yoxdur. Bəli, subyektiv və ya obyektiv səbəblərə görə müştəri hər hansı bir şərh bildirə bilər, narazılığını bildirə bilər. Amma əsas məsələ o narazıçılığı kifayət qədər dərindən analiz edib, başa düşüb və onu müştəriyə çatdırmaqdır. Gördüyünüz şəkillər bizim mütəmadi keçirmiş olduğumuz təlimlərdəndir. Yəni, hər üç şöbənin personalı daimə təlimlərə qatılır. Digər məsələ, sektorda bayaq qeyd etmiş olduğum kimi çox ciddi personal, əməkdaş problemi var. Əməkdaş probleminin həm obyektiv, həm də subyektiv səbəbləri var. Obyektiv səbəb odur ki, sektor tam olaraq ciddi qarşılanmaya bilər bəzən iş yeri üçün. Digər subyektiv səbəb də odur ki, müştərilərin ofisiantlarla davranışı zamanı bəzi xoşagəlməz hallar baş verə bilər və qarsonlar buna kompleks yanaşa bilərlər, yəni kompleks şəkildə yanaşa bilərlər. Biz bunu aradan qaldırmaq üçün, təbii ki, bu ümumi sektorun problemidir və bunu aradan qaldırmaq sadəcə ÖSTÜ-ün görəvi və yaxud da edə biləcəyi bir gücü deyil. Biz bunun qarşısını almaq üçün xırda qaydalar və tədbiqlər başladıq şirkət daxilində. Ən birinci tədbiq oldu ki, düşündük ki, ümumiyyətlə, ofisiantlar bir-birinə hörmət etdiyi müddətdə müştərilər də həmin ofisiantları ciddi qəbul edib, onlara hörmət edəcəklər. Və belə bir qayda gətirdik ki, daxili müraciət forması filankəs bəy, filankəs xanım olacaq. Yəni, ad deyil və yaxud da bir çox restoranda görmüş olduğumuz cürbəcür çağırış formaları deyil, yəni ad və
bəy şəklində, xanım şəklində olmalıdır. Digər məsələ, onları sosial şəbəkə vasitəsilə müştərilərlə tanıtdıq ki, bu da onlara belə bir hiss yaşatdı ki, həqiqətən o belədir. Şirkət bizə önəm verir və bizi ictimaiyyətə açır. Yəni, biz ictimaiyyətə bizi tanıtmış olur. Digər əsas məsələ insan resurslarının idarə edilməsinin sistemləşdirilməsi məsələsi oldu. Uzun müddətli performans dəyərləndirməmiz olurdu bu ilə qədər, 2017-ci ilə qədər. 2017-ci ilə itibarən biz qərarı aldıq ki, uzun müddətli performans dəyərləndirmələrini rüblük və aylıq performans dəyərləndirmələrinə keçirək. Bunu nəyə görə etdik? Bilirsiniz, ofisiant xidmət sektoru elə bir sektordur ki, orada fiziki güc və fiziki amillər çox olur və dolayısıyla hər hansı bir əməkdaş bir il boyunca performansının nəticəsini gözləmək onun üçün çox da əlverişli olmaya bilər və həftəlik, aylıq, rüblü performans nəticələrini onlara çatdırmaq, onları mükafatlandırmaq vasitəsilə biz onlarda sektorun ən böyük problemi olan şirkətə bağlılıq hissini formalaşdırmış olduq. Digər məsələ oldu ki, sürətli keçək. Digər məsələ oldu ki, yeni hədəflər qoyduq və o ümumi bayaq qeyd etmiş olduğum böyük strategiyanın içərisində kiçik strategik hədəflər qoyduq və bunları hər bir əməkdaşla paylaşdıq. Kiçik hədəfləri nəyə görə etdik? Kiçik hədəflərə çatan hər bir əməkdaş ona verilən yeni hədəflər üçün həyəcanlanmağa başladı və daha da motivə şəkildə onlara çatmaq üçün çalışmağa başladı. Daha sonra şöbələrin artması bizə rotasiya imkanı verdi. Fərqli müştərilərlə ünsiyyət qurma imkanı verdi ofisiantlarımızə. Təşviq və bonuslar təbii ki, şirkət üçün bağlılıq yaratdı. Müştəri sədaqətli itirilən müştərilərin geri qaytarılması bizim üçün prioritet idi və 2017-ci ildə belə bir qərar aldıq. 5000 ədəd bonus kart verilmişdi bazara və müştərilərimizə 5000 müştərimizə bonus kart vardı. O bonus kartda olan məlumatlara əsasən hər ay günü olan müştərilərə biz ay günü tortu göndərməyə qərar verdik. Təbii ki, bu həm tort göndərmə, həm də onu göndərmə xərci, tortun özü və xərci çox böyük xərci olsa belə, biz bunda qərarlı olduq və bir il müddətincə, bir il sirkulyasiya şəkildə biz bu proseduru tətbiq etmiş olduq. Bu da o bəzi tort göndərmə nəticəsində müştərilərin bizim haqqımıza yazmış olduqları, hətta bir çoxları tortu qəbul etdikdə evdə ac gün keçirməsi niyyəti olmasına baxmayaraq, tortu qəbul etdikdən sonra gəlib şöbədə keçirmək qərarını almışlardı. 2017-ci ildə bizim üçün ən böyük hədəf 3-cü şöbənin açılışı idi. 3-cü şöbə üçün Gənclik Mol Ticaret Mərkəzini seçmişdik. Bir çoxları bizi həm xəbərdarıq, həm də tənqid edirdi ki, onsuz da gənclikdə varsınız, nəyə görə qarşı tərəfdə bir molda açırsınız, bu cannibalization olacaq. Ancaq biz qərarımızdan dönmədik və 3-cü şöbəmizi açdıq və açdıqdan sonra gördük ki, həqiqətən də heç bir cannibalization olmadı, orada yeni bir müştəri portfeli, yeni müştəri segmentasiyası yarandı və təbii ki, biz orada konseptdə də dəyişiklik etmiş olduq. Qısaca üzərindən keçəcəm, bu 4 il fəaliyyətimiz dövründə KSM-ə də ciddi fikir verməyə başladıq. Birgə və sağlam ailə birliyi ilə ciddi əməkdaşlıqlarımız var, oldu, hələ də davam edir. Autizmli uşaqların təlimli ilə bağlı, marifləndirilməsi ilə bağlı fəaliyyət göstərən bir dəyənəkdir. Hətta hər həftənin birinci günləri satılan bəzi məhsulların müəyyən faizi həmən birliyə gedir. Hər həftənin 4-cü günlə isə satılan bəzi məhsulların müəyyən faizi SOS uşaq kəndlərinə iadə olunur. 2018-ci il yeni başladı və bizim üçün artıq 3 şöbə halında fəaliyyət göstərən restoran üçün ən böyük hədəf sistemləşmə və təkmilləşdirmə hədəfi idi. Biz idarəetmə formasını daha da təkmilləşdirmək və avtomatlaşdırmağa qərar vermişik. Prosedurlarımızı ERP tərəfdaşımız olan Logix-də danışaraq daha çox insan resursları qismini ona inteqrasiya eləmişik. Standartlaşma üçün konsultasiyalar alırıq hal-hazırda Türkiyədən və əsas
hədəfimiz izafi xəstənin azaldılması ilə bağlı təbii ki, konsultasiya alınır və əməkdaşlarımıza qəbul qutusu adı verdiyimiz qutu təklif olunub. Həmən qutuya hər kəs öz təklifini verir və şirkət mənfəəti üçün olunmuş hər bir təklif mükafatlandırılır. Bu il bizim ən böyük hədəfimiz böyümə, yəni 2019-cu ilə qədərki olan hədəfimizdə yazmış olduğumuz 4 şöbəyə çatma hədəfimizi bu il gerçəkləşdirməyə fikirləşirik. İnşallah müəyyənləşdirdiyimiz yerdə iyul ayının axırında doğru 4-cü şöbəmizi açacağıq və beləcə öz sevələrə 4-cü şöbəmizi sevindirmiş olacağıq. Burada mənim bir dənə video var, onu göstərmək istərdim, qısaniyəlik. Orada, hani böyle bekliyorsun ya, sarı çizgi, kırmızı çizgi, böyle öndeki bitene kadar orada bekliyorsun, neler duyuyorum. Dil bilmeyene canım fena, ona hiç lafım yok. Onlar çünkü şöyle oluyor. What's your purpose of visit? Onu biliyor musun ne? Onu biliyorsun. Bu bilmediğin dili oksitleme denildi bu. Yani yabancı dili havayla yakma. Hani what's your purpose of visit? Hani yok ki öyle bir şey. Demedi ki. Bu bir. Bu videoyu neye göre izlettim? Son zamanlar müşahede etmiş olduğum bir tendensiya var. Birçok restoran ve kafeler sosyal şəbəkələrdə reviewlarını bağlayırlar müştərilərə doğru, müştərilərə. Və müştəri, narazı olan müştəri review yaza bilmir və bunlar da elə bir düşüncə formalaşır ki, bizim haqqımızda hər hansı bir şikayət yoxdur, tənqid yoxdur. Əzizlərim, sizin haqqınızda tənqidlər var, bizim haqqımızda da tənqidlər var. Sadəcə o sizin haqqınızda olmuş olan tənqidlər siz görə bilmirsiniz və dolayısıyla o tənqidlərə siz fərdi yanaşa bilmirsiniz və o tənqidləri aradan qaldırmaq üçün hər hansı bir çalışma edə bilmirsiniz. Yəni, Cem Yılmaz'ın dediyi kimi, yox ki, öyle bir şikayet diye bir məntiqindən yanaşmanın artıq mənə gəlir ki, zamanı deyil, şəffaf olmaq lazımdır və bu da mənim artıq sektorda fəaliyyət göstərən dostlarımıza, rəqiblərimizə son çağırışımdır. Təşəkkür edirəm hər bizə. Çox sağ olun.